Salam hörmətli izləyicilər, bugünkü videomuzda biz sizə fərdi dərsimizin birinci hissəsini təqdim edəcəyik. Məşqimizin mövzusu LAPA vasitəsilə döyüşçünün hücum müdafiə hərəkətlərini korreksiya etmək, tipik səhvləri göstərmək və onların düzəliş yollarını biz sizə təqdim edəcəyik. İnanıram ki, bu keçirik məşqimizə korreksiya məşqi, LAPA vasitəsilə korreksiya məşqimizə. Bir bazı mən LAPA tutmaq qaydalarına toxunmaq istəyirəm. Lapalara ait ayrıca bir video olacaq. İncəliklərlə hamısını orada izah eləyəcəm. Hansı zərbə necə tutulmalıdır lapa, necə hərəkətlər olmalıdır, lapa tutan hansı duruşda durmalıdır, necə hərəkət etməlidir. Bütün incəliklər orada olacaq. Bu ayrıca video olacaq. Ona görə abunə olun kanalımıza. İzləyin. O video gələcək. Bu videoda mən bir balaca toxunmaq istəyirəm belə bir şeyə. Lapa tutan çox vaxt idmançı zərbə vurur, lapanı aparır zərbəs. Bəzən elə möhkəm də vurur. Belə-belə hərəkətlər eləyir. Bunu etmək olmaz. Birinci səbəb niyə görə etmək olmaz? Siz idmançını zədələyirsiniz. İdmançının biləyi, dirsəyi, çiyini zədələnir. Siz bunu edərkən. Lazım deyil belə bir şey eləmək. İkinci, lapa tutana da bu ziyandır. Lapa tutan da bədəni ziyan görür. Üçüncü bunun problemi odur ki, fəsadlar odur ki, idmançı düzgün məsafə götürə bilmir. Sabah siz belə lapı tutandan sonra o döyüşdə havaya zərbə atacaq. Rəqibə heç bir zərbəsi dəyməyəcək. Məsafəni düzgün götürə bilməyəcək. Ölçüləri düzgün götürə bilməyəcək. Ona görə belə şeylər etmək lazım deyil. Çalışmaq lazımdır. Birinci, idmançı bütün bədən potensialından istifadə eləsin. Yəni qolunu tam aça bilsin. Uzaqdan hədəfə güclü zərbə indirə bilsin. Bunu biz çox incəliklərlə, bunu ancaq lapada işləmək olar. Bunu nə quruşa, nə başqa heç nə düzəldə bilməz. Və lapa ondan ötürüdür ki, idmançını siz korreksiya eləsiniz. Lapada var gücünlə vurmaq, zərbə eləmək ehtiyacı yoxdur. Bunun üçün quruşa var. Hər vəsitənin öz məqsədi var. Zərbənin gücünə quruşa da işləyirlər, dözümlüyə quruşa da işləyirlər. Lapa isə birinci, təzə gələnlər üçün korreksiya üçündür, onun hərəkətlərini korreksiya etmək. Peşəkar idmançı üçün taktiki xüsusiyyətlər onun üçün inkişaf elətdirmək. Game plan buna deyirlər, yəni döyüş planı deyirlər buna. Lapa vasitəsilə biz döyüş planı təyin edirik idmançıya. Bu daha peşəkarlar üçün. Biz artıq o bilir hansı məsafə, hansı texnika, nəyəcək, nətər eləyəcək və bu cür. Amma təzə gələn üçün biz yalnız onu korreksiya edirik. Düzgün məsafəni götürə bilsin, düzgün qollarını aça bilsin. Düzgün girə bilsin hərəkətlərə, bəzi kombinasiyalar, müdafiələri düzgün edə bilsin, müdafiədən sonra lazım olan hərəkətlər elə bilsin. Çünki bunu quruşa da mümkün deyil işləmək. Başlayırıq cəhəmiz lapadan. Cəhəb atıq. İndi vır dayan, vır saxla. Vır, əlini dirək. Dirək. Ay, sağ ol. İndi burada çalışırıq, idmançı tam qolunu aça bilsin, müdafiə elə, kənəni sal aşağı, biraz yapışdır bura, çiyinə, çiyin altına. Biraz bax, bu forma, bax, belə, bu formada. Bu dirsəyin burada olmalıdır. Bu dirsək burada olmalıdır, mütləq. Əl. Çalışaq ki, biraz burada olsun. Kənədə yox, biraz burada olsun. Çünki kənədə olanda, burada olanda mən altdan vırsam, buradan vır, yenə yumruğum girəcək. Buradan aşağıdan yumruğum gedəcək. Ona görə əli çalışmaq lazımdır və burada saxlama. Yəni, belə olmalıdır. Zərbə vırıramsa, bu əli burada belə yox, belə tutmaq daha məsləhətdir. Bu bir. Qolunu tam açmalıdır. Məsafəni mən tutdum, artıq mən lapa tutanda və çalışıram. Hədəf kənədir. Kənənin qabağında tuturum. Və upor verirəm. Uporu çox güclü vermək lazımdır. Yəni, onu aşırtmıram mən. Lazımı qədər. Zəif tutsam, o məni vuracaq, kənəmə dəyəcək. Möhkəm tutsam, mən onu aşırdacam, zədələyəcəm. Ona görə onu orta tutmaq lazımdır. İdmançı da var gücünlə vurmur, orta gücdən istifadə edir. Birinci 50%, sonra isə 70%. Lapada 100% zərbələr işlənmir. 100%-lıq zərbələr yalnız quruşada işlənir. Yenə deyirəm, lapa korreksiya üçündür. Güc, dözümlü inkişaf etdirmək üçün deyil. Getdi. Bir balaca əlimi tutaraq məsafəni uzaqlaşdırıram. İdmançını özümdən çalışıram, uzaqdan vursun. Eyni zaman bu əlimlə vura bilərəm ki, müdafiəni etməyi unutmasın. Okey. İndi arxa, kros zərbəsinə də yenə kənə qabağında tuturam, açır, ayağını burur, tam, bir dənə vır, dayan, vır, dayan, vır, saxla, ay, sağ ol, yenə düzəliş veririk, bədən tam burulur, belə, baş açmamalıdır tam, indi əlini sal, bu vəziyyətdə qal, əlini sal aşağı, baş barmaq, xət gəlir,
Bura qədər düşə bilər. Bundan çox düşürsə, artıq tərəzini itirə bilər. Tərazlığını itirə bilər. Tərazlığını itirmək lazımdır. Yəni maksimum bu baş barmaq proyeksiyasına ola bilər. Düz xəttlə bax belə. Bu üzə gələ bilər. Bundan çox keçmək olmaz. Eyni zaman bütün bədən massası keçir bu yana. Bu baş barmaqdan gələn xətt yumruqla bu gələn xəttlə birləşməlidir. Perpendikulyar bir ox yaratmalıdır. Onda bu maksimum zərbə düzgün olacaq. Su qaydırıq. Getdi. Aha. Tələsmə tam 30'dur. Bir müdafiə. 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 Aha. Bir də. Və çıxış etməlidir. Vırıb qalmamalıdır. İdmançı vırıb qal. Vırdı. Dərhal mən məsafə göstərirəm. Lapa ilə məsafə göstərim ki, idmançı çıxsın. Vurandan sonra yığır. Bir ön əl kontrol etməli. Heç vaxtı burada tutmayın çox. Olar. Məşq üçün, atrabotka üçün. Amma döyüş zamanı belə tutsanız, mən görürsünüz yaxın-yaxınlaşıb işləyə bilirəm ona. Amma biraz əl burada olanda bu artıq məsafəni təyin edir. Uzun mən zərbəni vuranda həm müdafiə etmək üçün ona rahatdır. Bu vəziyyət daha qorumaq xüsusiyyəti daha artır bu vəziyyətdə. Əllər bu vəziyyətdə olanda qorunmanız daha güclü olur. Yəni sən qoruma bacarır. Belə duranda artıq başım rəqibə baxır, yaxın asan hədəf olur baş. Ona görə biz çalışırıq maksimumda bir balaca bədəni burada qırırıq, burada sındırırıq. Dirsək olur içəridə. Dirsək heç vaxt qıraqda çox vaxt belə açır. Yəni bunu dirsəyi belə açmaq, bəzən arxaya çəkir, belə tutur. Bu səhv yoldur. Dirsək olmalıdır burada, qabırğaları bağlamalıdır. Bu əl olmalıdır öndə. Bədən bir balaca sınmalıdır. Bu sınma buna gələn zərbələr kasatinli, yəni bu gedir yana, biraz yanaki gedir. Yəni çənəsinə dəymir. Aydın da yəni müdafiə, biraz da dirsəyini qaldırsa lap asanlıqla müdafiə oluna bilər. Lap bağlanır, tam. Düz zərbələrdə misal üçün bu əllə, ön əllə yəni saxlanılır bu formada. Yan zərbələr isə burada. Buradan yan vururamsa bu bura gəlir. Asanlıqla. Bunu da həm içəri idarə eləyir, həm yana idarə eləyir. Bu əl buradan idarə eləyir. Salma əllər dirsək buradadır. Bu formada. Aydın, yəni duruşun hissiyyətləri çox vacibdir. Duruş düzgün olsa müdafiə güclü olacaq. Həm hücum güclü olacaq, həm müdafiə güclü olacaq. Növbəti mövzu idmançı cep hərəkətindədir. Biz zərbəni vurub çəkə edə bilərik. Dayanmıraq. Buna vızıf deyirlər döyüşdə. Çağırış. Bunu mən yoxluyuram, dartıram, çağırış edirəm. Amma mən real zərbə vururamsa, mən ayağı tam qoymalıyam və arxa ayaq qabağım da ardınca getməlidir. Aydındır? Yəni, əgər mən davamlı hərəkət eləyəcəmsə, arxa ayaq getməlidir. Tam pəncəni qoyuruq. Və zərbəni indirəndə həmişə əl zərbələriniz ayaqla bağlı olmalıdır. Ayaq hərəkəti ilə bir yerdə. Çox vaxt idmançı yerində öyrənir vurmağı. Elə yerində vurur, yerində işləyir. Belə idmançı heç vaxtı rəqibə zərbələri indirə bilməz, çatdıra bilməz. Çünki döyüş daimi hərəkətdə olur. Biz hərəkət edirik, çıxıram eləyə. Ona görə zərbələri də hərəkətdə eləmək lazım. Yəni addımlarla mən işləməliyəm. Bütün hərəkətlər ayaq hərəkəti ilə bərabər. İstər, misal üçün, qabağa işləyirəm mən, ya arxaya çəkilirəm, yana çəkilirəm, fırlanıram. Buradan bütün müxtəlif hərəkətdən ayaq daimi pastayan işləməlidir. Bu çox vacibdir. İşləyirik, cep, hücum, dayanmaq. Vırıb dayanırsan. Yəni durdun, hücum elədin, dayandın, arxaya çəkilmirsən, yerində qalırsan. Aysan, indi qayıtın yerinə. Dərhal qayıtma, bu çox pis vərdişdir. Daimi dərhal geri qayıtmaq da pis vərdişdir. İdmançı zərbəni vurur, hətta dəyir və arxaya çəkilir. Bu vərdişə çevrilir. Sonra yəni, sən əgər zərbən dəydisə, davam eləmək lazımdır döyüşü. Amma idmançı ki, pastayla vurub çıxır, onda uzun vərdiş yaranır. Və vurdum, çəkildim, lazım deyil. Vurdun, əgər dəydisə, dayan və davam elə. Kombinasiyaları davam etmək lazımdır. Bu çox pis vərdişdir. Vurub çək, qayıtmaq bəzən. Vurdun, durdun. Əgər ucu nəsə olursa, mən artıq uklov, nirok, yanlara çıxacam, ya bu üzə çıxacam. Yaxın məsafədən döyüşməliyik biz. Çox qaçmaq çox vaxt faydalı deyil. Başa düşürsünüz. Yəni, əgər mən girdimsə, tüm bu MMA-dırsa, misal üçün, boksda bəlkə də olar. MMA-da mən yaxınlaşdımsa, mən artıq güləş fənlərinə keçəcəm. Mən artıq bədəndən tutub yıxma fənlərinə keçəcəm. Ona görə
Bəzən, misal üçün, boksun lapası kickboksun lapasından fərqli ola bilər. Kickboksun lapası MMA lapasından fərqli ola bilər. Lapa tutan qaydaları düzgün anlamalıdır, başa düşməlidir. İdmançını hansı növdən hara hazırlaşdırır, dəqiq bilməlidir onu. Bu çox vacibdir. Yarışın qaydalarına əsasən tutmalıdır. Əgər biz özünü müdafiəyə məşğul oluruqsa, küçə döyüşüdürsə, tamamilə lapa tutmaq üslu da başqa olacaq. Tamamilə başqa, fərqlənir. Çünki qaydalar dəyişir. Ümumiyyətlə, küçədə qayda yoxdur. Hətta qaydasız döyüşdə qaydalar var, amma küçədə tam yoxdur. Ona görə onun lapası tamamilə başqadır, tamamilə fərqlidir. Bir məsələ daha çox yarış vari növlərə aid lapa tuturam. Misal üçün, mən bugün göstərdiyim üslu boksda, kickboksda, qaydasız döyüşdə, MMA növlərində tutmaq olar. Bu küçə üçün deyil. Yenə deyirəm ki, bu tutduğum üsul bugün sırf yarış. Bir də vururuq. Dayandı. İndi mən sənə əks hücum göstərirəm. Əks hücumu görürsüz, addımla qabağa gəlir, üstümə gəlir. Bu düzgündür. Rəqibə daha yaxınlaşırıq. Əks hücum, əgər mən vırsam, sən arxaya çox əyilsən. Bəzi çox vaxt belə eləyirlər. Ya arxaya, ya da uklon eləyir, arxaya gedir. Belə. Baxın, bax, belə. Burdan sən zərbəni gedib çatdırmaq üçün uzun vaxt gedir. Həm də mən görürəm belə bir şeyi. Artıq mən görürəm. Misal üçün çox vaxt, biraz yaxın gəl. Qaydasız döyüşdə bunu atırlar. Əgər idmançı belə eləyirsə, birdən. Mən asarlıqla artıq ucu girirəm, onu atıram, brasoka keçirəm. Aydındır. Yəni artıq ucu özü əyilib. Attım, əyildi ucu, sizə girdin, attın ucu. Buna işte, ona görə, misal üçün MMA-da belə klon etmək, kickboksda olar. Yəni harada ki tutmağı yoxdur bədəndən. Belə qaça bilər arxaya, bədəni çəkə bilər. Amma qaydasız döyüşdə bu ucu keçmir. Çünki o cür sən şərait yaradırsan, rəqib sən tutub ata bilər. Daha düzgün, eyni zaman istər boks olsun, kickboks, o cür arxaya əyilmə, arxaya əyilmə. Əks hücumu gecikdirir. Həm uzun vaxt çəkir. Oradan ora bu bunu vurana qədər ucu 5 dənə mən ona vuracağam. Ona görə uklon edərkən, müdafiə edərkən rəqibin üstünə getmək lazımdır. Rəqiblə yaxınlaşmaq lazımdır. Yaxın məsafədən keçib, artıq biz uzun zərbələr çox vaxt biz uzun və orta məsafədə istifadə edirik. Yaxın məsafə girərkən biz istifadə edirik. Uppercut, bədən uppercutları, hooklar, yuxarı hook, bunlardan istifadə edirik. Əgər dirsək varsa dirsək, çiyin zərbəsi, bəzi növlərdə başla zərbə indirmə olur, bəzi növlər var. Yəni orada küçə döyüşündə vəbşi bizdə məhdudiyyət yoxdur. Biz hətta bazu sümüyü ilə zərbələr indiririk. Bazu, içəri ilə, baş nayəsi ilə, namusu istifadə olunur. Yenə deyirəm, biz yarış formatında mən bugün sizə göstərirəm. Yəni, boks, kickboks, qaydasız döyüş. Bir də zərbə vurduq, çəkildik, cross. Görürsünüz, mən arxaya çəkilirəm. Şərait yaradıram, idmançı üstümə gəlsin. Çünki bütün hərəkətlər hərəkətdə olmalıdır. Bu cür olmasa, idmançı döyüşdə rəqibə zərbəni çatdıra bilməz. Yenə deyirəm, yerində belə işləmək mənasızdır. Yerində bazı vəziyyətində bəli, çalışmanı öyrənmək üçün olar yerində eləmək. Amma lapada artıq yerində işləmək yox, hərəkətdə etmək lazımdır. Bunun üçün lap. İdmançı hərəkət zamanı korreksiya etmək, hərəkəti otuzdurmaq, əllə ayaqları bir yerə bağlamaq deməkdir. Bir, çıxdın. Cross, hook, cross. Ay, sağ ol. Tələsmə. Tələsmə. Arxaya çəkilmək tələsmə. Deyil. Bir, çıxdın. Bam, bam, bam. Ay, sağ ol. Bir də. Yetdi. Bir, çəkildi. Bir, iki, üç. Silirsən bilər zərbələr. 30'dur. Zərbə hədəfi vırıb keçməlidir. Silmək yox. Belə cızmaq yox. Sən zərbəni 30'dur. Hədəfi, itoş da 30'durmaq. Hədəfi vırıb keçməlidir zərbə. Başa düşdün. Zərbən, bakavoy da belədir. Bakavoy bəzən belə vururlar, silir. Silinmək yox. Bakava getməlidir içəri. İçəri doğru bədənə batmalıdır. Hooklarınız istər vertikal hook olsun, istər horizontal hook olsun. Onlar bədənə batmalıdır, girməlidir. Başa düşürüz. Yəni, belə silmək yox. Silmək lazımdır. Zərbəni tam 30'durmaq lazım. Yeritmək lazımdır. Yetdi. 1, 2, 3, 4, 5. Düz, düz zərbə. Bir, sifətin açılır, dirsəyin qaçır, dirsəyin qaçır. Yeddi, bir, iki, üç, dörd, beş. Məsafə, məyənə, bax, hərəkətliyirik, döyüş imitasiyası gedir. Yeddi, bir, iki, iyi sırazı məsafə, ay, sağ, bu əlini qabaqda kontrol edir rəqib. Yaxına bıraxmır, yeddi, bax, bir.
Ayaklar hareket edir. Ayaklar hareket edir. Bak. Geciktirirsen uklondan girmeliydin benim üstüme. Yetti. Yaxşı. Bir daha. Yaxşı. Bir daha. Geçtim bu yüzden. Bu yüzden eller yukarıda. Eller kontrol. Kontrol. Yetti. Bir daha. Ellerini sağlarsan düşür. Pastayla vurdun. Yerine kayıtmalı. Yine ne işleyirsiniz işleyin. Eller bu, burada olmalı. Burada çenede yok. Yukarı biraz tutun ellerinizi. Yukarı ve burada tutun. Hem küçük için yaxşı verdiş yaranacak sizde. Hem yarış dövüşün, hem real dövüşün. Eller çalışın elleri hemşe yukarıda tutun. Burada tutun. Burada yok. Burada lazım değil tutmak. Biraz kabağda yukarı. Aydın da gitti. İyi mesafe. Kontrol. Kontrol. Gitti. O tak. Bir de. Bir de. Zerb uklonda biraz gir. Biraz derin gir. İçeri gir. İçeri gel. Gitti. Rahat. Bir. Bak. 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 Açırsan sıfatını. Dirsekleri yık. Yıkacağım. Dirsekler içeride olmalı. Maksimum dirsekler çok yanları açmayın. Çalışın. İçeride tutun. Bir de bir üstiyat var. Yani boksun bu keyfiyatlı boksör. Arkadan siz bakanda dirsekler yana çıkmamalıdır. Bakın özünüzü, arkadan özünüzü kamerayla çekin, telefondan çekin. Lapa işlerinde koy bir nefer çeksin sizi. Arkadan. Bakın eğer arkadan sizin zerbe vuranda dirsekleriniz çıkırsa yana, dirsekleriniz görsenirse o demek ki teknikanız zayıftır sizin. İçeride olmalı dirsek. Heller içeride olmalı. Burada. Ve ne işleyiremse hamısı içeriden olmalı. Buradan. Bu daha düzgünüz, daha müdafiyeniz, müdafiyeniz daha düzgün olacak sizde, daha bağlı, kapalı siz olacaksınız. Zede travma, burun sınmayacak, çene yerinde kalacak, dişleriniz yerinde kalacak. Başa düştünüz, ona göre çalışın. Eller biraz da yukarı, çene aşağı, dirsekler içeride olmalı, böyle. Ve öyle bir kvadrat var, benim kvadratım var, beden bak görürsünüz, tünel. Eller, bu elleriniz hemen tünelin içinde olmalı. Hareket işleyende de tünelin içinde işleyiriz. Dirseklerimiz. Aydındır. Onda sizin müdafiyeniz daha